qeyri-hökumət təşkilatları üçün elektron ərizə proqramı, şəxsi kabinetin istifadə qaydaları. Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının elektron xidmətlər portalına xoş gəlmisiniz. Hörmətli Qeyri-Hökumət Təşkilatlarının rəhbərləri, Şuranın elektron xidmətlər portalında şəxsi kabinet yaratmaq, elan etdiyi müsabiqələrdə iştirak etmək üçün ilk növbədə müsabiqə elanı, qayda və şərtlərlə tanış olmağınız zəruridir. Müsabiqə elanı ilə tanış olduqdan sonra elektron ərizə bölməsinə daxil olmalısınız. Şəxsi kabinetdə ilk dəfə qeydiyyatdan keçən təşkilatlar özünün VN-ini və istədiyi şifrəni müvafiq xanalarda qeyd etməklə qeydiyyat düyməsini sıxır və şəxsi kabinet yaradılır. Aktiv müsabiqə bölməsindən hazırda elan edilən müsabiqə mövzuları ilə tanış ola bilərsiniz. Elektron ərizənin qeydiyyatının Şura tərəfindən təsdiqlənməsi üçün qeyri-hökumət təşkilatlarının elektron bazada təşkilat haqqında bölməsinə daxil olur və redaktə et düyməsini seçərək qeyri-hökumət təşkilatları haqqında tələb olunan bütün məlumatları müvafiq xanalara əlavə edirlər. Qeyri-hökumət təşkilatının adı, qeydiyyat şəhadətnaməsinin nömrəsi, bank rekvizitləri, yerləşdiyi şəhər və rayon, qeyri-hökumət təşkilatının rəhbəri, telefon və e-mail. Bu bölmədə tələb olunan məlumatları daxil etmək üçün sağ hissədə olan üstə gəl düyməsi sıxılır. Yeni düyməsi sıxılaraq daxil edilən məlumatın növü pəncərəsindən qeyd etmək istədiyimiz əlaqə vasitəsinin növü seçilir. Daha sonra isə aşağı xanada məlumat yazılır və yadda saxla düyməsi sıxılır. Bu qayda ilə digər zəruri əlaqə vasitələri də qeyd edilir. Yadda saxla düyməsi sıxılır. Bu bölmədəki məlumatlar yazıldıqdan sonra OK düyməsi ilə pəncərə bağlanılır. Qeyri-hökumət təşkilatının yaranma tarixi, dövlət qeydiyyat tarixi, QHT-nin təsisçiləri, QHT-nin ünvanı, QHT-nin əsas fəaliyyət istiqaməti, QHT-nin məqsədi, QHT-nin əsas tərəfdaşları, QHT-nin üzv olduğu beynəlxalq qurumlar, QHT-nin üzvlərinin sayı, QHT-nin ofis imkanları, QHT-nin texniki imkanları, QHT-nin strukturu, QHT-nin regional şöbələri. Tələb edilən hüquqi sənədlər əlavələr bölməsinə yüklənilir. Təşkilat haqqında bölməsinə əlavə olunmalı sənədlərin siyahısı bunlardır. Qeyri-hökumət təşkilatının dövlət qeydiyyatı haqqında şəhadətnaməsinin surəti, VN-in surəti, dövlət reyestrindən çıxarışın surəti, qeyri-hökumət təşkilatının nizamnaməsinin surəti, layihənin icrasına cəlb ediləcək əsas əməkdaşların tərcüməyi halı və işinin təsviri, birgə layihələr olduğu təqdirdə ortaq fəaliyyətə dair imzalanmış və möhürlənmiş müqavilə, əgər varsa, dəstək məktublarının surətləri. Bu proses tamamlandıqdan sonra qeydlər yadda saxla düyməsi ilə bazanın yaddaşına yazılır. Qeydlər yoxlanıldıqdan sonra şuraya göndər düyməsi ilə şuraya göndərilir. Təşkilat məlumatların şura tərəfindən təsdiqlənməsi üçün gözləməlidir. Şura tərəfindən təsdiq və ya imtina halı olarsa, təşkilat, e-mail, SMS və şəxsi kabinetin mesajlar bölməsinə göndərilən bildirişlə məlumatlandırılır. Ərizəni təsdiq edən təşkilat üçün daimi qeydiyyat nömrəsi təyin edilir. Ərizə təsdiq edilmədiyi halda səbəbi bildirişlə göndərilir. Maksimum 2 gün ərzində şura tərəfindən ərizəniz üçün cavab gəlir. Ərizəsi təsdiq edilən təşkilat layihələr bölməsinə daxil olur. Yeni layihə düyməsini seçir və layihə haqqında tələb olunan bütün məlumatları müvafiq xanalara əlavə edir. Müraciət etmək istədiyiniz müsabiqə mövzusu seçilir. Layihənin adı, nədən bəhs edildiyi, layihənin məbləği, layihənin müddəti, layihə ilə bağlı tələb edilən sənədlər əlavə ilə yüklənilir. Layihələr bölməsinə əlavə olunan sənədlər,
Layihə ilə bağlı sənədlər Şuranın mövcud müsabiqə elanı vasitəsilə təmin edilməlidir. 1. Tam layihə təklifi 2. Layihənin icra planı 3. Layihənin büdcəsi 4. Film və video çarxların ssenarisi 5. Təlim materiallarının qısa xülasəsi Təşkilat yalnız layihələr bölməsinə daxil etdiyi məlumatların doğruluğuna əmin olduqdan sonra Şuraya göndərməlidir. Təşkilatın təqdim etdiyi layihə üçün Şura tərəfindən təsdiq və ya imtina bildirişi göndəriləcək. Layihəsi təsdiq edilən təşkilat üçün yalnız bu layihəyə məxsus olan qeydiyyat nömrəsi təyin edilir. Layihə təsdiq edilmədiyi halda səbəbi bildirişlə göndərilir. Öncəki müsabiqələrdə qeydiyyatı olan təşkilatlar isə VN və qeydiyyatdan keçdiyi parolu yazaraq şəxsi kabinetə daxil ola bilər. Parol unudulduğu təqdirdə şifrəni unutdum düyməsini sıxmaqla şifrənizi e-mailınıza göndərə bilərsiniz. Əvvəlki müsabiqələrdə qeyri-hökumət təşkilatının təşkilat haqqında bölməsində yazdığı və yüklədiyi bütün məlumatlar saxlanılır. Burada redaktə et düyməsini sıxmaqla təşkilatınız haqqında yeni məlumatlar yaza və əlavə sənədlər yükləyə bilərsiniz. Bu proses tamamlandıqdan sonra Şuraya göndər düyməsi seçilir. Təşkilatın ərizəsi əvvəlki müsabiqələrdə təsdiqləndiyi üçün Şuradan təsdiq gözləmədən layihələr bölməsinə keçid alaraq yeni layihə düyməsini sıxıb müvafiq qaydada layihəni təqdim edə bilər. Təşkilat iştirak etdiyi müsabiqələrlə bağlı məlumatları, yüklədiyi sənədləri, Şuradan daxil olan mesajları istənilən zaman şəxsi kabinetindən əldə edə bilər.